Əs-səlamu aleykum və rəhmətullahi və bərəkətü. Əziz bacı və qardaşlarım, son zamanlar baş verən hadisələri görürük. Heç bilmirik gülək yoxsa ağlayaq. İnsanlar qorxu, bir panika içərisindədirlər. 400-500 manat olan təyyarə biletləri indi 15-16 mindir. Düzdür, bileti ala bilənlər, qaçıb özlərini qurtaranlar olub. Amma Sübhanallah, qardaşlar, səfərbərlikdən qorxduğumuz kimi, 3-cü dünya müharibəsinin baş verəcəyindən qorxduğumuz kimi, vayenkomatdan qorxduğumuz kimi Allahdan niyə qorxmuruq? Ağlımıza gələn günahı edirik. Amma o günahlarla Allahın huzuruna çıxmaqdan qorxmuruq. Sübhanallah. Bu dünyadaykən bilet alıb başqa ölkəyə qaça bilərik. Bəs qiyamət günü Allahın huzurundan hara qaçacağıq? Yəqulul insanu yawma idin aynal mafar. Allah Sübhanehu ve Teala buyurur ki, insan o gün deyəcək, hara qaçım axı indi mən? Kalla la vazar. Xeyr, Allah buyurur. O gün qaçmağa bir yeriniz olmayacaq. Hamınız Allahın huzuruna toplanacaqsınız və insandan soruşacaqlar ki, bu gün üçün nə hazırlamısan? Sübhanallah, qardaşlar. Belə çətin günlər bizim üçün bir xatırlatma olmalıdır. Əsl qorxmamız gərəkən Allah Sübhanehu ve Teala'nın olduğunu dərk etməliyik. Onun əmrlərini yerinə yetirib, haramlarından uzaqlaşaraq o gün üçün hazırlıq görməliyik. Əslində bu çox böyük bir müsibətdir, qardaşlar. Ahirət yoxmuş kimi yaşayıb, sadəcə bu dünya üçün narahat olmaq. Sübhanallah. Qardaşlar, bu çətin günlərdə Allahdan qorxanları Allahın kəlamı ilə sevindirmək istəyirəm. Ələ inə uliyə Allahi la xofun aleyhim və ləhum yəhzənun. Şübhəsiz ki, Allahdan qorxanlar üçün heç bir qorxu yoxdur və onlar kədərlənməyəcəklər. Və Allah Sübxani və Teala onları iki çox gözəl və yüksək keyfiyyətlə təsvir edir. Əlləzinə əmanu və kanu yəttəxun. Deyir ki, onlar iman gətirənlər və Allahdan layiqincə qorxanlardır. Buna görə də qardaşlar, vayenkomatdan qorxmayın, Allahdan qorxun. Ölməkdən qorxmayın, Allahın huzuruna əli boş, üstəlik günahlarla çıxmaqdan qorxun. Bu çətin günlərdə Allah Sübxani və Teala müsəlmanlara yardım etsin. Kafirlərin oyunlarını da öz başlarına çevirsin. Əs-səlamu aleykum və rəhmətullahi və bərəkətü. Əziz bacı və qardaşlarım, kanala dəstək olmaq üçün və kanalda mövcud olan bunun kimi bir çox faydalı bilgilərin daha çox insana çatması üçün kanala abunə olmağı və videoları bəyənib paylaşmağı unutmayın. Mission Dava Az kanalına irad və təkliflərinizi şərh bölməsində bildirə bilərsiniz. Cəzakallahu xeyran. Barakallahu fikum.